Sağlam orqanizm üçün yodun böyük rolu vardır. İlk növbədə o, qalxanvari bəzinin fəaliyyətini normallaşdırır, hormonal balansı qoruyur və həmçinin beynin normal fəaliyyətini təmin edir. Hazırda dünyada 300 milyona yaxın insanlarda qalxanvari bəzi xəstəliklərin müxtəlif formalarına rast gəlmək olar. Əlbəttə ki, bu, yod çatışmamazlığının nəticəsidir. Yod orqanizmdə istehsal olunmur. Yod ehtiyacını biz qidalar vasitəsilə qarşılayırıq. 12 yaşdan yuxarı insanların sutka ərzində 150 mikroqrama qədər yod təmin olunmalı, hamilə qadınlarda və süd verən qadınlarda 200 mikroqrama qədər yodla təmin olunmalıdır. Xüsusən də vurğulamaq istəyərdim ki, uşaqlarda və yeniyetmələrdə yod çatışmamazlığı nəticəsində əqli-fiziki gerilənmə, cırtdan boyluğa rast gəlmək olar. Yod ehtiyacını təmin etmək üçün orqanizmə yetərin qədər qidalar vasitəsilə bunlardan ət məhsulları, dəniz məhsulları, süd məhsulları, yumurta və s. misal göstərmək lazımdır. Əgər yetərin qədər, kifayət qədər yod orqanizmi təmin etmirsə, onda bir çox problemlərlə üzləşə bilərik. Bunlardan iştahanın pozulması, yaddaşın pozulması, əhval-ruhiyyənin pisləşməsi, depressiv halların əmələ gəlməsi, sonsuzluq, menstrual siklin pozulması, qəbizlik, immunitetin aşağı düşməsi, soyuğa qarşı dözümsüzlüyün yaranması və s. əlamətləri misal çəkə bilərik. Və əgər belə bir hallarla rastlaşırsınızsa, mütləq həkimə müraciət edilməli və vaxtında müalicə olunmalıdır. Əks halda, yod çatışmamazlığı nəticəsində qalxanvari bəzidə müxtəlif cür patologiyalar yaranır ki, bunun da qarşısı hormonal müalicə və digər dərman vasitəsilə həll edilir.